etmem. Ramazan ayı, yani müqəddəs ayların sultanı olan, 11 ayın sultanı olan müqəddəs Ramazan bayramı günlərində biz Qafqaz Milli İctimai Birliyi olaraq artıq 4200-dən artıq ehtiyacı olan insanlara əl tutmuşam. Ya süfrə açmışıq onların ehtiyacını, hansısa bir sizin bu Somalı bir kimi istirahət mərkəzlərindəki şey, ya onların məskunlaşdığı yerlərə üz tutmuşuq. Bugün də həm sizə təşəkkür eləmək istəyirəm ki, siz bizim çox hörmət bəslədiyimiz Şakirin bizim buna çağırışımıza siz də səs verdiniz və bir bu məkanı bizə, yəni uşaqların rahatəsinə verdiniz. Buna görə sizə təşəkkür edirəm və eyni zamanda istəyirəm ki, bu Ramazan bayramı münasibətilə siz də könlünüzdən keçən bir sözləri bizimlə bölüşəsiniz. Çünki istəyirik ki, sizlərdən çoxları ibrət götürsünlər. Ramazan bayramının hamısı, Azərbaycan xalqını təbrik edirəm Ramazan bayramının münasibəti ilə. İkincisi də borcumuzla, indi belə siz şərait yaratmışsınız, təşkil etmişsiniz, edəmişsiniz. Biz də borcumuz üçün qulluqlandırıyanaq. Çox sağ olun, Allah razı olsun. Hər bir müsəlmanın borcudur ki, bir-birinə dayaq olsun. Bəli. Tək Ramazan günlərində yox. Ancaq bilirsiniz də, Ramazan günlərində cənnət qapıları açıq olur və hər kəsin arzusu bir idisə, onu Allah-u Teala 10-100 eşidə bilər. Biz də bu fürsətdən niyə istifadə etməyək, niyə bu xeyirxah əməlimizdən qalaq? Siz də bu işdə bizə bu etdiyiniz xeyriyyəçiliyə görə mən çox-çox sizə təşəkkür edirəm. Mən sizə minnətdarım. Allah sizə qorusun, Allah köməyə üzrə.